Salamlar, demək bu videonun mən sizlərə yeni internetdən pul qazanabiləcəyiniz bir yol göstərəcəm. Videonun sona qədər izləməyi və beləyimdə aydın şəkildə dinləməyi unutmayın ki, tam şəkildə başa düşə bilərsiniz. Və kanalımızda da beləyimdə bir çox pul qazanma ilə bağlı video var, onları da izləyə bilərsiniz. Kanala abunə olmağı və videonu da bəyənməyi unutmayaq. İndi isə videomuza keçək. Deməli, ilk olaraq sizlərə qeydiyyatla bağlı məlumat verim. Sonra pul çıxarış olsun, başqa məlumatlar olsun. Nice. Hamısını videonun ərzində sizlərə göstərəcəm. Deməli, ilk olaraq yuxarı hissədə 3 nöqtə var. Basıram buna. Buradan türkçə eləyirəm səhifəni ki, BDM-də çətinlik çəkməyin deyə. Deməli, yuxarı hissəyə lütfən e-postanızı yenin yerinə. Biz yazırıq bura gmailimizi. Səhsən. Bir dəqiqə. İstifadə etdiyimiz bir gmail'i bura yazırıq. Aşağı sizə kodu yazırıq. Yəni ki, burada lazım olan kod bu hissədə görünür. Bunu yazırıq. Bu hissəyə şifrə yazırıq. Bura yazdığımız şifrənin eynisini. İşləm şifrəsi 6 rəqəmdən ibarət olmalıdır. Sadəcə rəqəmlərdən ibarət 6 ədəd. Burada işləm şifrəsini yazırsınız. Lütfən cavabını yenə yerinə familiyanız və yaxud da adınızı yaza bilərsiniz. Və yaxud da nəyinsə adını. Dəvət kodu avtomatik sizə gələcək və yazandan sonra burada şimdi üyə ola basırsınız və bura qeyd olmuş olursunuz, yəni qeyd olmuş olursunuz. Sonra da buradan gəlirsiniz bu hissəyə, yəni ki, giriş yerinə. Buradan lütfən e-postanızı girin yerinə, həmin gmailinizi yazırsınız. Yazandan sonra şifrəni də eyni şəkildə yazırsınız və kullanıcı adını və şifrənin xatıranı, yəni bu tiki açıq etməyi unutmayın. Sonra buradan şimdi giriş yap deyirik və başarı deyir. Deməli, açandan sonra buradan close deyirik və qeyd et deyirik və belə bir səhifə açılır burada. Deməli, ilk olaraq gələrəm bana aid bölməsinə. Bizim deməli 15 dollar bizə bakiya verir və biz minimum 5 dollar yatıraraq buradan VIP-1-i alırıq. Yəni bu şəkildə. Görürsüz, 5 dollar mən əlavə etmişəm və VIP-1 almışam və necə mən yatırım edə bilərəm. Gəlin sizə onu öyrədim. Burada şarj bölməsi var. Girirəm buna. Və bura girəndən sonra burada kopyala var. Basıram buna. Kopyalayı vurandan sonra gəlirəm buradan. Transfer hesabıma. Deməli hesaba girəndən sonra gəlirəm buradan. Tezir hesabıma. Buradan göndər deyirəm. Və yuxarı hissəyə alıcı adresi yerinə bunu yazıram. Aşağıda 5 dollar yazıb. Göndər deyirəm. Göndəri vurandan sonra gəlirəm bu hissədən. Burada göndərmək var, vururam bunu və hesabıma pul əlavə edilmiş olur. Pul əlavə edilmiş olur və buradan yeniləyərək pulun gəldiyini görmək olur. Deməli, gələndən sonra gəlirəm home bölməsinə. Home bölməsinə gəlindən sonra avtomatik burada VIP-1 açılır. Buradan mən VIP-1-ə girirəm və buradakı görevləri tamamlamalıyam. Məsələn, birinciyə girək. Deməli, burada summit deyirəm. Yəni, təkrar girirəm. Summit deyirəm. Və görürsünüz bu şəkildə. Buradakı görevləri bu şəkildə tamamlayır. Gəlirəm buradan. Yenə summit deyirəm. Yenə gəlir buradan. Yəni bu şəkildə görevləri tamamlayırıq. Görürsünüz burada bir çox görev var. Yəni deyir gündəlik biz görevi tamamlamış olduq. Yəni gördüyünüz kimi. Buradan geri qayıdım indi. Ona aid bölməsində buradan yeniləsəm bir dəfə görərik ki, bizə 1 dollar 20 sent verdi. Gündəlik bu o deməkdir ki, 5 dollar yatırsa bizə 1 dollar 20 sent BDM pulu verir. Gələrəm də buradan, yəni burada yuxarı hissəyə gələk və türkçə çevirim. Para çəkmə yöntəmi var burada, girirəm buna. Buradan para çəkmə yöntəminin ekilə var. Buna vurandan sonra təkrardan gələrəm mən. Transvalüt hesabıma. Transvalütə giriş eləyirəm. Bu hissədən tezir hesabıma gəlirəm və burada al var. Vururam buradan alı. Buradan adresi kopyalaya vururam. Və təkrardan gəlirəm bu hissəyə. Yuxarıda görürsünüz, lütfən ağ adresini gir var. Vururam buna. Bunu yapışdırıram bura. İşləm şifrəsini bayaq yazmışdıq. Rəqəmdən ibarət olan onu yazmalıyıq. Deməli, mən də yazdım. Yazandan sonra buradan göndərmək var. Vururam ona. Və başarıyla dəyişdirildi deyir. Yəni artıq bizim bura devam etdiyim güncəllə. Hesabımız əlavə olunmuş oldu. Geri qayıdıram. Və buradan para çək bölməsi var. Vururam bura.
Bu da gördüğünüz kimi tutar. 1.20, yani 1 dolar 20 sent. Bunu bura yazmalıyam mən. Deməli yazıram. 1.2.0. Bunu yazandan sonra ödəmə şifrəsi, yəni eyni şəkildə həmin kodu yazırıq. Yazandan sonra buradan yəni para çəkmə yöntəmini seçim var. Buna vururam. Buradan bunu seçirəm. Bir dəqiqə yoxlayaq. Gördüyünüz kimi seçildi. Səndən sonra da buradan göndərmək vururam. Və para çəkmə başarılı deyir. Buradan geri qayıdıram. Bir səfər belində səhifəni yeniləyirəm. Yuxarısı da görürük ki, bizim pulumuzu verdi hazırda. İndi isə gərək Transferalto-dan yoxlayaq. Belə bizim pulumuz gəldi mi? Geri qayıdım. 5 dollar 92 sentimiz var. Görürsünüz hazırda. Bir dənə yeniləyək bunu. Geri qayıdaq. İnternetlə bağlı biraz gecikmə ola bilər. Mən də yeniləyim. Mən də yeniləyək. Gələk bura. Gördüyünüz kimi 7 dolar 12 sent oldu. Mən də yeniləyək burada düşməlidir. Yəni ki, internetlə bağlı biraz problem var. Və gördüyünüz kimi Paris'dən də şey bağlayayım. 1 dolar 20 sentimiz gəldi. Yəni ki, burada gördünüz gəldiyini. Bu şəkildə kazanmaq olur. Bəyədiyində bu saytlar uzun ömürlü olmur, bir müddətdir işləyir, yəni ki o deməkdir ki, məsələn, mən gəldim, bura 5 dolar yatırdım, bu ömür işləyəcək. Videomu başqa videomu da paylaşmışdım, yatırım eləməmişdən əvvəl. Yəni gəlin məndən soruşun, çünki bu saytlar, yəni deyirəm, uzun ömürlü olmur, bir müddətdən sonra bağlanır. Yəni bunu da buradan sizə çatdırım. Deməli, təkrardan gəlirəm buradan, yəni çevir deyirəm. Və aşağıda görürsünüz, team bölməsi var, team bölməsinə gələsəm. Mən burada görə bilərəm ki, deyim, referans linkimi, buradan referans linkini kopyalayaraq dostlarıma göndərə bilərəm və onlar da yatırım edirək, oradan mənə bonus gəlir, yəni bu şəkildə qazanmaq olur. Dəvət kodumuz da burada yazılıbdır və nə qədər adamı dəvət etsəniz, bu saytlarda yəni o qədər çox qazanmaq olur. Məsəl üçün, buradan gəlsəm, VIP bölməsi var. VIP bölməsində də buradan görə bilərəm mən, məsəl üçün. Nə qədər yatırsam gündəlik gəlir nə qədərdir. Görürsünüz burada bir çox VIP-lər var, amma bunları almağı tövsiyə eləmirəm. Nəyə görə? Çünki bu saytda da risklidir, çünki ömürlük bir söhbət yoxdur burada. Məsəl üçün, hansını ala bilərsiniz? Biri ala bilərsiniz, amma onu da beləyəndə yenə mənə yaza bilərsiniz. Yəni, alım yoxsa almayımla bağlı. Nəyə görə? Çünki bu saytda bir müddətdən sonra bağlanır. Yəni, sadəcə az yatırımdan qazanmaq olur, amma ki, beləyəndə deyə bilərsiniz, məsəl üçün, götürün buradan yoxsa yox. Yəni, soruşa bilərsiniz. Yəni, görən kimi yatırım eləməyin. Çünki mən bu videonu paylaşandan verdiyimdə bir az sonra əgər sayt bağlanmağa doğru geçsə, mən linkləri falan da silirəm ki, yatırım eləyib verdiyimdə ziyan eləməyəsiniz. Buna bana ait bölməsinə gələk. Kimi da buradan sizə çatdırım. Yəni, buradan da ana səhifədən bir dəqiqə bu gəlsin, yenilənsin. Nə qədər qazandığımızı burada görə bilərik. Deməli, buradan yenə türkçə çevirin bunu. Yəni, çevir deyək. Görəv tamamlanır gündəlik, yəni buradan görmək olur ki, 5 görəv verir. Və nə qədər qazanc olduğunu da göstərir. Burada 5 dolar yatırmış, amma 1.20-dən üstünə gəlib hesablayır burada. Çünki 6.2 göstərir. Yəni, 15 dolar bonus verir, minimumda 5 dolar yatıraraq. Buradan biz, BDM-də ala bilirik. Buradan gəlsəm aşağı və görə bilərəm ki, bir çox insan da buradan yeniyiz VIP-ləri tez bir şəkildə alır. Görmək olur. Komisyon bildirimi. Bunu görmək olur. Hər birinin də adı buradadır. Amma ki, yenə deyirəm, bu saytlar uzun ömürlü deyildir. Bunu buradan set çatdıra. Kompleti bölməsindən gəlsəm, tamamlanmış görə bilərəm burada da. Yəni, məncə başqa bir şey qalmadı, yəni çatdırdım hər bir şeyi. Yəni, sualı olan olsa, yəni eyni şəkildə Instagramdan və yaxud da BDM-də hər bir Telegram link olsun, hər bir şeyi verirəm orada, videonun altında. Orada mənə yaza bilər, ətraflı şəkildə izah edeyim sizə, çətinliyi olarsa əgər. Buradan da Instagramı yükləyərək istifadə etmək mümkündür. Ümid edirəm, videonu bəyəndiniz, yəni sualı qalmadı, yəni deyirəm, saytlara çox əmin olmayın. Sadəcə beydim, az yatırımla biraz pul götürmək olur bu saytlardan, amma çox yatırımdan götürmək olmur. Bunu buradan çatdırın.
Yatırım eləməmişdən əvvəldə mənə deyə bilərsiniz. Yəni, baxın, videonun paylaşma vaxtına, çünki bir müddət edib saytlar. Ümidirəm, başa düşdünüz. Növbəti videolarda, növbəti qazanma videomu görüşmək üzrə. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. This way, I really hope that you will choose to stay through all the pain. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. 'Cause you're trying to stay strong and fake a smile.